قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم وسلام عليه يوم ولد ويوم يموت ويوم يبعث حيا صدق الله العلي العظيم. Allah'ın selamı olsun siz aziz, değerli, mühterem büyüklerimize, azizlerimize, mescid ehline. Allah'tan dileyek, Allah bu cümle gününü cümle beşeriyete, bizlere, müsallman, ümmet-i İslam'a, peygambere Allah mübarek karar versin inşallah. Allah'tan dileyek, Allah bu cümle gününün ihtiramına ettiğimiz duaları, kıldığımız namazları, kalbimizden keçen o istek ve hacetleri, duaları öz kudretiyle həll eləsin inşallah. Bəli, bildiğimiz kimi bugün cümə günüdür. Cümə Seyyidül Əyyamdır, günlerin ağasıdır. Həftə günleri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən nurani bir gündür. Allah'tan diləyək, Allah bu günün feyzindən, fəzilətindən bizi əliboş eləməsin. Amin. Ve bugün o gündür ki, Qur'an-ı Kerimə ve hədislərə istinad edərək, sonuncu imamımızın gəliş günüdür, cümə gününə təsadüf edər və cümə günü gəliş günü kimi qeyd edilib. Bir gündür ki, yer üzərində haqsızlığın, ədalətsizliyin, zülmün, sitəmin çoxaldığı bir vaxtda gəlişi ilə haqsızlığın aradan getməsi və zülmə son qoyulması bir gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin inşallah. Bəli, bugün sizinlə Qur'an-ı Kerimin mübarək Məryəm Suresinin 15-ci ayəsi haqqında danışacaq. İnsanın, Adəm övladının çətin anları, çətin vaxtları haqqında danışacaq. Qur'an-ı Kerimin məntiqi ilə insanın ən əsas və çətin üç vaxt qeyd olunur ki, həmin vaxtlar insanın, Adəm övladının çətin vaxtıdır. Mübarək Məryəm Suresinin 15-ci ayəsində Uca Rabbimiz Həzrəti Yəhya Peyğəmbərə bu sözləri deyir və eyni zamanda Həzrəti İsa aleyhisselam da bu sözləri özü üçün deyib. Bu üç hala, üç vaxta diqqət etməliyik və bunların barəsində danışmalıyıq və düşünməliyik. Buyurur və salamun aleyhi yevme vulidə, salam olsun onun doğulduğu günə və yevme yamut onun öldüyü günə və yevme yubasu hayyən və yenidən diriləcəyi, diriləcəyi məbus olacaq, məbəs qaydış ki qəbirdən biz qalxarıq, əməllərimizin hesab kitabına gedərik. Bu üç vaxtı və halı yadımızda saxlayaq. Demək, doğulduğumuz gün, öldüyümüz gün və bir də uca Rəbbimizə qəbirlərdən qalxaraq qayıdacağımız gün. Əgər baxmış olsaq, bu üç halın üçü üçündə Həzrəti İsa aleyhisselam ağlayıb, Həzrəti Yəhya haqqında ki, uca Rəbbimiz bunları deyir. Birinci halımız bizim dünyaya gəlmək halımızdır. Eğer bakmış olsak, uşaq ana bətinindən dünyaya gələndə ağlaya ağlaya dünyaya gəlir. Neçə səbəbi var? Birincisi budur ki, insan bir yerdə qalanda ora örgəşir və rahatlaşır, uyğunlaşır. Oranı tərk etdikdə, kənar yerə gedəndə biraz qəribə gəlir. Məsələn, görürsən, hara gedirsən git, evindəki rahatlığı heç üzr istəyirəm böylərimdən, adam öz oğlunun, qızının evində də görürsən o rahatlığı. Halbuki gözün üstə qaşın deyən yoxdur, ha?
Evdəkindən də yaxşı qulluğunda dururlar. Amma o rahatlığı görürsən, adam əldə eləyə bilmir. Demək, neçə səbəbdən uşaq dünyaya gələndə ağlayır? O səbəblərdən biri budur ki, uşaq ana bətinində artıq ora doğmalaşıb, ananın bətinində qidalanır, yeyir, Allah onu ana bətinində ruziləndirir. Məsələn, baxsaq, kapilyar damarlar vasitəsilə qanla qidalandırır və oradan kənara gəldikdə öz doğmalaşdığı yerdən ayrıldığına görə və narahatlığı hiss etdiyinə görə uşaq ağlayır. İkincisi, insan bu dünyadan köçərkən çətin halıdır, bilirsinizmi niyə? Neçə səbəb saymaq olar? Bir, ruhun bədəndən çıxması, o an biraz ağır olur, çox çətin olur. Hətta peyğəmbərlər üçün bu hal çətin olur. Əgər Allahın peyğəmbərləri, övliya, övsiyaları, dostları üçün bu hal çətin olubsa, özümü deyirəm, mən əliboş, biçara, günahkar bəndədən bu yan keçməyəcək. Mənim üçün daha ağır və daha çətin olacaq. Ona görə bu halı düşünməliyik. Eşidibsiz, Həzrəti Musa aleyhisselamın can vermə halı. O ki, Allahın can alan mələyi, mələkül mod gəlir, salam verir və salamdan sonra, salamın cavabını alandan sonra Musa aleyhisselam soruşur ki, ya Əzrail, ya mələkül mod, ey Allahın ölüm mələyi, de görüm, məni ziyarət eləməyə gəlmirsən, yoxsa canımı almağa, ruhumu almağa. Axı insan öləcəyini düşünəndə neçə səbəb onun narahatçılığına səbəb olur? Onlardan biri ruhun bədəndən çıxmasıdır deyə bu hekayəni danışıram. Allahın ölüm mələyi buyurur, ya Musa, bu dəfə əfsuslar olsun, sənin ziyarətinə yox, sənin canı almağa gəlmişəm. Ruhu bədənindən qəbz eləməyə, çəkməyə gəlmişəm. Həzrəti Musa aleyhissalam ölüm mələyindən möhlət istəyir. Peyğəmbərlər də möhlət istəyir. Burasını yadında saxla, Həzrəti Nuhun o qissəsini bilirsən də, 2450-2500 ildəki yazıblar, ömrü Şeyxül Ənbiyadır, ən qocaman peyğəmbər. Bu haqda biz ətraflı danışmışıq keçən söhbətlərimizdə. Günün altında olur, möhlət alır, keçə kölgəyə. 2450 il balaca bir ömür göstəricidir. Ölüm mələyi Həzrəti Nuh əleyhissalamdan soruşur ki, ya Nuh, bu ömürdə nə yadında qaldı? Balaca bir ömürdür də, az bir vaxtdır. Deyir, gündən kölgəyə keçməyim. Yəni, gündən kölgəyə keçmək təki bu qədər sürətlə ömür gəldi, keçdi deyə. Vaxt çox sürətlə gedir. Qayıdıram Həzrəti Musa aleyhissalamın qıssəsinə, hədisinə, hekayəsinə. Möhlət alır, deyir, mənə möhlət verir. Buyurur, ya Musa, sən ki bilirsən, Kəlimullahsan. Bu bir işdir ki, bu işdə möhlət verilməz. Vaxt çatdısa gərək, gedəsən. İza caa əcəluhum, la yəstəxirun saətən və la yəstəqdimun. Onların ölüm anı gəldikdə nə bir an tezləşər, nə də gecikər. Vaxtı vaxtında hər kəs bəlli bir vaxtda, bizə məlum olmayan bir vaxtda Yaradanımızın, Xaliqimizin huzuruna qovuşacaq. Həzrəti Musa aleyhissalam səcdiyə düşür, münacat edir. Rabbül aləmin, xaliqüs səmavatı vəl ərz, yenilməz qüvvət, qüdrət sahibi olan Allahdan möhlət alır. Möhlət aldığı müddətcə sürə gəlir anası ilə sağollaşmağa. Anası ilə sağollaşanda buyurur ki, anacan, haqqı halal elə. Mən səfərə gedirəm. Buyurur, oğlum, nə səfər?
Deyir, əbədiyyət səfərini. Ana arifə olduğundan başa düşür ki, oğlunun artıq gediş vaxtıdır, ayrılık vaxtıdır. Və gəlir ailəsi ilə, övladları ilə sağollaşmağa. Həzrəti Musa aleyhisselam yaşı çox olsa da bir az yaşlı bir övladı da var imiş. Övladın olması bəzən yaşla olmur. Sağollaşıb kənarlaşanda bu əlini atır Həzrəti Musanın yaxasından uşaqdır da yapışır. Bu halı Həzrəti Musa Peyğəmbər Kəlimullah olsa da başlayır ağlamağa. Hatifdən səda gəlir uca Rəbbimiz ki, ya Musa, sən ki aşiqin görüşünə gəlirsənsə, yaradanın görüşünə gəlirsənsə, bu ağlamaq nə? Buyurur ki, Allahım, bu körpə balalarımın halı mənim, halımı dəyişdi ki, mən hər evə gələndə qabama qaçardılar, nələrsə istəyərdilər. Əslində, Peyğəmbər də insandı. Peyğəmbər də insani hisslər var. Deyir, mən indi gedirəm, bunlar məndən sonra necə olacaq? Ruzu gətirəni, çörək verəni. Əslində, bunlar bizə işarətdir ki, insan doğmalarından ayrılanda narahat olur, qəmlənir, qüssələnir, kədərlənir. Həzrəti Musa aleyhisselam bilir, artıq gedmək vaxtıdır. Gəlir, Cənab-ı Əzrail gözləyir, intizardadır. Həzrəti Musa Peyğəmbər soruşur ki, ya Əzrail, de görüm, mənim ruhumu hansı üzvümdən, hansı bədən üzvümdən, orqanımdan alacaqsan, buyurur ya Musa, sənin dilindən ruhu çəkərəm. Həzrəti Musa aleyhisselam buyurur ki, ya Əzrail, ya mələkəl-mod, ey mələyi, heç rəvadırmı? Mən bir ömür bu dilimlə Lə iləhə illallah kəlimət-ü tohidi iqrar eləmişəm. Allahın vəhdaniyyətin təbliğ eləmişəm, insanlara çatdırmışam. Rəvadırmı bu üzvə əziyyət verə? Bilirdi çünki hansı üzvdən çəkilsə, o narahatlıq hissini yaşayacaq. Ölüm mələyi buyurur, ya Musa, o zaman sənin ruhu əlindən çəkərəm, əlindən alaram. Həzrəti Musa aleyhisselam yenə buyurur, ya Əzrail, rəvadımı, mən bir ömür kitabullah, tövratı, Allahın kitabı olan tövratı bu əlimlə daşımışam. O lövhələri, yazıları mən bu əlimlə insanlara çatdırmışam. Buyurur ki, o zaman sənin ayağından, qədəmlərindən ruhu çəkərəm, alaram. Buyurur, ya Əzrail, rəvadımı, mən bir ömür bu ayaqla Tur-i Sinaya Allahla danışmağa getmişəm. Allahın sözün insanlara çatdırmaq üçün uzaq diyarlara gedib, Allahın vəhdaniyyətini onlara isbat etmək üçün qədəm götürmüşəm, ayaq götürmüşəm. Buyurur, bu zaman Allahın canalan mələyi bir ətirli, narıncılı bir gül Həzrəti Musa aleyhisselama təqdim edir. O gülü qoxlayır və ruhu bədənindən çıxır. Deyir, elə ki, Həzrəti Musa aleyhisselamın ruhu yüksəlir ərşu əlaya, mələklər Kəlimullah olan Həzrəti Musanı dörd səmavi kitabdan biri şəriyə sahibi Ululəzm peyğəmbərlərdən biri idi Həzrəti Musa. Tanıyırlar və salamlayırlar və orada belə bir ifadə işlədirlər. Ya əhvənəl ənbiyai muvtən, keyfə və cəttəl muvtə. Ey peyğəmbərlər içərisində ölümü asan və gözəl şəkildə qarşılayan peyğəmbər, de görək, ölüm anını necə gördün? Ölüm anında nələr hiss elədin? Axı, nə dildən rəva oldu, nə əldən, nə qədəmdən bir narıncı bir gülü qoxlamaqla ruhunu tapşırdı. Buyurur, de görək, keyfə və cəttəl muftə, ölümü sən
necə əldə elədin, ölümü necə mənimsədin, cavaba bax, bu cavab hər dəfə bunu oxuyanda və danışanda və kəfə billahi şəhidə, Allahı şahid tuturam, özümü bu barədə bu hal üçün düşünməyə vadar edir. Hazreti Musa aleyhisselam buyurur ki, keşatin tuslehu ve hiye hayyetun. Elə hiss elədim, o bir canlı, orada bir qoçuq, bir qoyunu misal vurur ki, diri-diri dərisini soysalar, hansına rahatlığı yaşayar? Buyurur, bir qoçun, bir qoyunun sanki diri-diri dərisini soyurlar. O hansı hissləri yaşayar? Baxın əzizlər, can vermə anında ruhun bədəndən çıxması Həzrəti Musa peyğəmbər idi. Şəriət sahibi idi. Səmavi kitab sahibi idi. Peyğəmbərlər içərisində Kəlimullah, Allahla birbaşa danışan, nə dilindən rəva, nə əlindən rəva, nə əyağından rəva olmadı. Möhlət alma imkanı oldu. Və narıncı bir gül təqdimi. Bu imtiyazların heç biri heç birimizdə olmayacaq. Amma belə bir peyğəmbər. Can verməsinin asanlığına görə mələklər, ya əhmənəl ənbiyai muftən, ey peyğəmbərlər içərisində ölümü asan şəkildə qarşılayan dedikləri halda, əgər onun narahatlığın Həzrəti Musa aleyhisselam dilə gətirirsə, məsələnin ağırlığı gün kimi aydındır. Məsələnin çətinliyi gün kimi aydındır. Ona görə buyurur ki, ikinci hal insanın ölüm anı. Ayədə nə buyurur? Və salamun aleyhi yevmə vulidə. Salam olsun doğulduğu günə və salam olsun öldüyü günə. İkincisi ki, öldüyümüz gündür. Birinci səbəb dedik, ruhun bədəndən çıxmasının çətinliyinə görə insanlar rahatdır. İki, uşaqlarının, ailəsinin bu bir hallardır ki, hətta peyğəmbərlər bu halların narahatçılığını, nigarançılığını yaşayır. Üçüncü səbəb, sevdiklərindən, dostlarından uzaq. Görürsən o, bəzən o uşaqlıq dostu elə arzulayırsan, o eldili var, deyir adam burnunun ucu göynür. Yəni, istəyirsən kaş bir 10 dəqiqə, 15 dəqiqə olanla nə eləyəsən, danışasan, həm söhbət olasan. Bilirsinizmi niyə uşaqlıq dostları adama əzizdir? İnsan müəyyən yaşa dolduqda iş, vəzifə, məqam, müəyyən pul sahibi olandan sonra bəzi insanlar sənin vəzifəyə görə, bəzi insanlar sənin ictimaiyyətdəki mövqeyə görə, bəzi insanlar sənin puluna görə dostluğunu maaş etdirir. Amma uşaqlıq dostlarının sədaqəti ondadır ki, biz uşaqkən birinci, ikinci sinifdə oxuyanda kimin müəllim, kimin həkim, kimin prokuror, kimin məsələn ruhani və ya digər bir peşədə tanınmış ictimai nüfuza sahib olacağı bəlli deyildi. Biz uşaqlıqda hər birimizi özümüzə görə sevmişik. Özümüzə görə dostluq etmişik. Ona görə uşaqlıq dostları insan üçün qarşılıqsız dost olduğuna görə daha əzizdir, daha möhtərəmdir. O səbəbdən ikinci saydıq çətin halımız ki, bizim ölüm anıdır. Bir səbəb kimi göstərmək olar çətinliyi ruhun bədəndən çıxmasının çətinliyi. İki, ailə və uşaqlarımızdan ayrılmağımız. Üç səbəb kimi göstərmək olar sevdiyimiz dostumuz və əzizlərimizin yaxınlarımızdan ayrılmağımız. Biharul Ənvarda hədis varımızdır. İmam Həsən Əsgəri əleyhissalam, İmam Həsənül-Müctəba ikinci imamımız, İmam Həsən əleyhissalamdan bu hədis nəql olunur. Həzrətin son anları idi. Artıq dünyala vidalaşacağını hiss edib əminlik hasil olduqda bu kəlamı söyləyir. Gördülər, İmam Həsən əleyhissalam ağlayır, sən məsələnin çətinlik halının bir düşün, bu barədə fikirləş ki,
İmam Hasan aleyhisselam kimiydi? Dövrün zamanın imamıydı. Kimiydi? Behiş zamanlarının ağasıydı. O şəxs idi ki, o məscidə daxil olanda Peyğəmbər xütbəni saxlayardı, ayağa qalxardı, qabağına gedərdi. İmam Həsən əleyhissalam o şəxsiyyət idi ki, Peyğəmbər səcdiyə getdikdə, onun kürəyinə mindikdə, səcdəni o qədər uzadardı ki, İmam Həsən əleyhissalam özü düşsün. Tez qalxmağı ilə onu narahat etməzdi. İmam Həsən əleyhissalam o şəxsiyyətdir ki, 3 dəfə Allah yolunda malını sıfırlayıb. Malın sıfırlanması nə demək, hər kəsə bəlli. O şəxsdir ki, bəzi hədislərdə 24, bəzi hədislərdə 25 dəfə Allah evi, Beytullah, Kəbi müəzzəməni piyada ziyarət edib. Piyada gedərək həccə müşərrəf olub. Ta nələr, nələr işimiz. Amma belə bir şəxsiyyət, ölüm anında, o çətin anda ağlayıb. Buyurur, imamdan soruşurlar ki, sən ki, Peyğəmbər balası, behiş cavanlarının ağası, behişlə müjdələnmiş şəxsiyyət. Bəs sən nədən ağlayırsan? Sən niyə ağlayırsan, nə səbəbə? Həzrət buyurur da, əbki li xıslətəyin. İki səbəbə, iki cəhətə mən ağlayıram. Birinci, əl-əvvəl lihavlil muttəliyə. Getdiyim yolun indiyənə qədər getmədiyimə görə, bu getdiyim yolun qorxulu bir yol olduğuna görə. Çünki o yol bir yoldur ki, dayanacaq məntəqələri var. Bu dünyada etdiyimizin, İmam Əli əleyhissalamdan dünya haqqında soruşanda, dünya nədir sənin üçün, dünya haqqında nə deyə bilərsən, fikrini almaq istəyəndə İmam əleyhissalam buyurdu ki, mən bu dünyanın haqqında nə deyim ki? Fi haramiha iqabun və fi halaliha hesabun. Haramının əzabı var, halalının da hesab kitabı var. Orada hər etdiyimiz məsələlərə görə, birinin haqqında bir məsələ bilməyib danışdığıma görə, mənə belə gəlir, o belə eləmək istədi dediyim sözlərin hamısının hesab kitabı olacaq. İmam əleyhissalam buyurur ki, təsəvvür elə, elə bil sənin varın, dövlətin, sərvətin var, yığmısan bir ömür. 60 il məsələn var, dövlət, sərvət toplamağa ömrü sərf eləmişsən. İndi deyirlər ki, burdan sən bu varı, dövləti, sərvəti, məsələn, maşınlara, atırlara, məsələn, nələrə istimai nəqliyyatlar vasitəsilə yükləməlisən, burdan məsələn, filan ölkəyə daşımalısan, burada artıq qalmağın mümkündür. Ya hamısı müsadirə ediləcək, səndən alınacaq, ya da burdan götür, çıx genə. Deyir, təsəvvür elə o gedəcəyin yolda sənin özün və malın üçün xətər varsa, qorxu varsa, hər an yol quldurları, quzğunları hücum eləyib, malı, sərvəti ya canı ala bilərsə, sən o yolu necə rahatlıqla gedə bilərsən? Gecələri belə yatmazsan, həmin varın, dövlətin, sərvətin, illər çəkdiyin, sərmayın əlindən getməsinə narahatsan, həm də canın xətərdədir deyə narahatsan. İmam əleyhissalam buyurur ki, Ənə əbqili xaslətəyin, mən iki səbəbə görə ağlayıram. Bir, lihulil muttəli, çünki gedəcəyim yolun qorxusundan mən xəbərdaram, necə bir yola çıxdığımın fərqinə varıram. Bu bir yoldur ki, peyğəmbərlər, Allah dostları bu yolu gedməzdən öncə yolun qorxusundan ağlayıblar. Vassani ikincisi və firaq il əhibbə. Sevdiklərimdən ayrıldığıma görə ağlayıram. Bu iki səbəbə görə. Həm getdiyim yolun qorxulu olduğuna görə, iki, sevdiklərimdən ayrıldığıma görürsən, ata yaşlanır və yaxud orta yaşdır. Amma bir cür xəstəliyə mübtəla olub ki, hər an
dünyayla vidalaşa bilər. Allah dərdi bilinən, bilinməyən xəstələrimizə acil şifa inayət eləsin. Mən bir neçəsinin şəxsən özündən eşitmişəm. Bir nəfər əzizimiz də elə buradadır. Bir neçə gün bundan öncə bir məclisdə bir keyf əhval eləyəndə görürsən o ailə və övlad dəyər və qiymətini və atalıq missiyasını şərəf və ləyaqətlə yerinə yetirən insanlar ailənin və övladın fikrində olur. Məsələn, görürsən, 5 övladı var, 4-ünü yerbəyir eləyib, biri qalıb, deyəndə necəsən deyir, məsələn, o bir sol beşiyimdən nigaranam. Onu da bir dənə yerbəyir eləsəydim, ölsəm belə rahat ölərəm. Yəni, insan öz öləcəyi bir yana, amma özündən sonra o sevdiyi əzizidir deyə, məsələn, mən bir yaşlı ilə danışanda deyirəm, axı, ta həmd olsun, məsələn, 12 övladdan 11-in yerbəyirləmsən, biri qalıb da. Ömür vəfa qılar, onu da edərsən, qılmasa axı səndən necə nigaran qala bilər? Sən həyatda yoxsan da, səndən nəyi umsunlar? Deyir, yox, qorxum bundadır ki, o çətinə düşəndə birdən dilinə gətirə ki, atam məsələn qardaşlarım, bacılarım üçün bunu elədi, mənə amma heç bir şey eləmədi. Onlara köməkli elədi, amma mənə heç bir şey eləmədi. Mənim bu sözdən ruhum narahat olar, özüm-özümü bağışlaya bilmərəm. Ona görə İmam əleyhissalam buyurur ki, mən iki səbəbə ağlayıram. Bir, lihaulil muttaliyyə. Getdiyim yolun ağırlığından xəbərdaram, qorxulu olduğundan məlumatlıyam. Vassani firaqil əhibbə. Bir də öz sevdiklərimdən, atamdan, anamdan, balalarımdan, dostlarımdan, ən yaxınlarımdan ayrıldığıma görə. Bu iki hal insanın dünyadan dəyişməsində. Çünki üç hal biz qeyd elədik, əlbət. Mövzu genişdir, Allah ömürdən vəfa qılsa, növbəti xütbəmizdə də bu mövzunun davamı olaraq biz danışacaq ki, insanın bu çətin üç halında o məlun şeytanın da insana vəsvəsələri olar. Deməli, birinci halımız dünyaya gəldiyimiz andır, iki, ölüm anımızdır. Çünki bu ölüm anında yenə də qeyd edirik ki, həmi səfərimizin uzun olduğunu bilirik, yolun uzun olduğunu bilirik və yol boyu özümüzlə azuqənin azlığından narahatıq. Məsələn, təsəvvür elə, maşın sürənlər daha dəqiq bilər bu deyəcəyim misalı. Məsələn, maşını idarə elədiyin halda bir yolun üstündə yanacaq doldurma məntəqəsi vardır. Məsələn, səhlənkarlıq elədin, dedin, elə bir qabaqda vuraram. Məsələn, göstərirdin de, elektronik olanlar və yaxud da belə gözə yarı da bilirlər. Tutaq ki, məsələn, göstərir ki, 20 kilometrdən sonra artıq yanacaq bitir, sənin maşınla hərəkətin artıq ora qədərdir. Sən yol üstü birini ötürürsən ki, qabaqda olar. Artıq o məsafə azaldıqca sənin narahatçılığında azallaxı. Elə bil, məsələn, bir səhradasan, bir vəhşi heyvan sənə hücum eləyir. Ya uzaqdan görürsən ki, məsələn, bir yırtıcı şikar axtarır. Ağzından bir özünə yeməyi bir ov axtarır. Sən onun şikarı ola bilərsən. Uzaqdan görüb, sürət toplayıb, güc qüvvət toplayıb qaçırsan. Və sənin qaçmağını görən bu vəhşi heyvan sənin ardınca. Artıq məsafə azaldıqca, geri dönüb baxdıqca sənin həyəcanın daha da, çünki onun sənə yaxınlaşması, çatması, sənin həyatının bitməsi, ömrün tamamlanması deməkdir. Və bu misalla, ünvanla artıq kilometraj azaldıqca, məsələn, fərz eləyək, baxırsan sağ sol, yolda bir insicin axtarırsan, soruşasan ki, burada bir yanacaq doldurma məntəqəsi. Qarşıya bir nəfər çıxır, soruşursan, deyir, məsələn, burada bir 100 kilometrdən sonra
yanacak doldurma məntəqəsi var. Bir də bu çalış burada maşını saxlama. Sürətlə sür. Dayandın, canın təhlükədədir. Bu boşluqda yol quldurları, quzğunları var. Hücum eləyib, nəyin var əlindən var. O yolu gəlin mərdə-mərdanə. Sən necə gedə bilərsən? Necə rahat ola bilərsən? İçində təlatum, narahatlıq. Biz o gedəcəyimiz səfəri bilmədiyimiz üçün onun narahatçılığını yaşamalıyıq, əzizlər. Və üçüncü məsələmiz, həm də bu ikinin üzərində biraz dayandıq, qeyd etdiyi səbəbləri də ruhun bədəndən çıxması, insanın doğmalarından ayrılması və bir də ölüm mələyinin həmin anda bizim canımızı almağa gəlməsidir. Ora neçə nəfər gələr? Bəzi insanlar əgər varisdirlərsə, irs ünvanında malı mülkü paylamaq üçün gələr. Sən can üstündəsən, ha? Amma sənin canın bir yana. Mən bir dəfə bəzi təcrübəmdə şahidim olduqlarını çalışıram, xütbədə bunu danışam ki, bir gün ölüb getsək də eşidələr və faydalanalar və ya kim də istəsə eşidib bir qələmə kitaba yaza ki, insanlar istifadə eləyə. Bəzi hadisələr insan yaşayır kitablara və insanlara köçür, eşidilir. Çünki o hadisəni yaşamadan bəzən onu bilmək olmur. Bir yerdə dəvət eləmişdilər dəfnə. Ata öncə dünyasını dəyişmişdi, ananın dəfni idi. Ələ ana ortadaydı, gələnlər də var idi. Ana qalıb ortada, oğul qız bir-birinə qırğın mərəkə, səda. Məsələn, bu deyir ki, anam dünyasını dəyişib sağlığında vəsiyyət eləmişdi ki, oğlum ev sənindir. Bu deyir, mənə də deyib. Məsələn, qız bir yandan ki, bəs sizə əgər çatırsa, mənim də anamın evidir, mənə də bacı, qardaş, inanın bir səhnə idi. Özüm üçün bu ibrət idi ki, bir ata-ana 60 il, 70 il, 80 il ömrünü övladlarına sərf eləyir, amma sonuzda bəzi övladlar heç atanı, ananı yerdən götürməmiş. Dəfn etməmiş, varın, dövlətin, sərvətin, mülkün üstündə bir-biri ilə qırğın mərəkəyə çıxırlar. Ona görə bəziləri varis olaraq mülkü bölüşdürmək üçün oradadır. Bir tərəfdən də can alan mələk sənin canı almaq peşindədir. Məlun şeytan da bir yandan sənin o son anda imanı əlindən almağa çalışır. Yəni, üç təhlükə astanasındasın. Biri var, dövlətin ardıca gəlib, biri canı almaq üçün, ruhu almaq üçün, biri də imanı əlindən almaq istəyir. O ki, can verənin yanında olanlar bilir, o yaşlılarımız bilərlər. Ağız quruyur, dodaq quruyur, pambıqla su verirlər. Gərək can verənin yanında su istədi, suyu verəsən. O məlun şeytan, hədislərdə var da mövzu genişdir, o üçüncü hissəsini biz gələn xütbəmizdə Allah ömürdən vəfa qılsa, mövzunun davamı ardı olaraq danışacaq. Bəzən insan susuyur, yanında olanların başı özlərinə qaçışıb. O canı ilə əlləşir ha orada. Biri görürsən, bağdan danışır, biri dükandan danışır. Biri məsələn də, mağarı harada quraq, necə quraq, məsələn, pul yığaq, yığmayaq, nə vaxtı, nə bişirək, aşqara, qəliyan, məsələn, nə, onun elə qulağı eşidir. Dünyasını dəyişməyib. Onun ölüm anından bəzən daha ağır hissləri biz o sağ ikən qulağı eşidə-eşidə ona yaşadırıq. Ona görə bu hallarda çox diqqətli olmaq lazımdır. Çox diqqətli. O məlun şeytan da bir yandan mücəssəmi əmal deyirlər, bir su
qabda, fincanda, stəkanda. Digər məsələn deyilən la sani alil alam hədislərdə var ha. Digər de bu kainatın yaradıcısı yoxdur. Allahı yoxdur, bu suyu sənə verim. Ya digər de ki Muhammed Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem peygamberdir, bunu sənə verim. Məsələn, nələrisə inkar etdirər, insan da təşnə halında da xüsusuzdur. O suya yiyələnmək üçün, sahiblənmək üçün bir ömür etiqad elədiklərini bəzən həmin anda əlindən verər. Son anda belə küfrə üstünlük verir. Ona göre birinci salam olsun doğulduğumuz güne, doğulduğun güne, salam olsun öldüğün güne ve üçüncü de salam olsun qəbirdən qalxıb məbus olduğun güne. Bilirsiniz mi o günü niyə qeyd edilir? Mübarək Quran-ı Kerimdə İsra Suresinin 13-cü ayəsində uca Rəbbimiz buyurur ki: "Və kullu insanin enzəmnahu ta'irahu fi unuqihi." Biz insanın bütün əməllərini onun boynundan asaraq, təsəvvür elə, yevmetubla sarair. O gün bir gündür ki, gizlində olanlar aşkarlanacaq, üzə çıxacaq. Sən nələrsə gizlətmişdin, kimin dalıca danışmışdın, kimin haqqına girmişdin, o səhnələr açılacaq. Aha, burada qorxursan, bir ömür elə bir hərəkətlərin var, deyirsən Allah bunun üstü açılsa, ölsəm ondan yaxşıdır. Birinin dalıca bir söz danışmışsan, amma görüşəndə bir bağrıya heç qardaş-qardaşı o qədər basmır, o qədər bağrıya basırsan. İndi onun üstü açılanda narahat olacaqsan. Ona görə üçüncü ən ağır məsələ də bizim o məbus olacağımız gündür. Bu üç halın üçünə də Həzrəti Yahya aleyhisselamı Allah deyir və Həzrəti İsa aleyhisselam da özü üçün bu üç gün üçün Allahdan əminlik, rahatlıq istəyib. Əlbət, mövzu genişdir. Biz burada kifayətlənirik. Siz təbii ki, çox da yormayaq deyə. Allah ömürdən vəfa qılsa, növbəti həftəmizdə elə bu söhbətimizin davamı olaraq insanın üç çətin mərhələsi halı var ki, doğulduğu gün, öldüyü gün və bir də məhşərə qəbirlərdən qalxıb getdiyi gün. Bunların ətrafında bir daha ayə və hədislərlə geniş izahlı danışarıq. Allahdan diləyək, Allah bizi İnsan olaraq, Adəm övladı olaraq boynumuzda olan vəzifələri tam dürüst yerinə yetirməkdə güc, qüvvət versin inşallah. İlahi Pərvərdigara, bu cümə gününü cümləmizə mübarək qərar vergin. Dərgahı və açılan əllərimizi naumiz sinəmizə qaytarma. Allah, dini İslam'a qüvvət vergin. Dinin düşmənləri islah olarsa islah, olmazlarsa məhvinə abud etkinə. Allah ölərki günədək dilimizdən La ilahə illallah, Muhammedun Resulullah, Aliyyun Veliyyullah kəlmələrini alma cinən. Amin. Allah bir göz qırpımı belə bizi nəfsimizlə baş başına buraxma cinən. Amin. Allah dünyada Əhl-i Beyt əleyhimussalamların ziyarətini ığvada şəfaətin bizlərə nəsib elə. Allah qəbrimizin ilk gecəsində Nuri Vilayəti Ali ibn Əbi Talibi hər birimizin halına şamil etkinən. İlahi şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, ailələrinə, körpə balalarına səbr əyyubi kəramət elə. Qazilərimizə acil şifayət inayət elə. Allah vətənimizin keşiyində, qulluğunda duran rəşadətli ordumuz, müsəlləh əskərimiz, o igid, cəsur qəhrəmanlarımızı Allah öz pənahında saxla cinən. Amin. Allah ağla gələr gəlməz xəta bəlalardan onları amanda saxla cinən. Amin. Onları atalarına, analarına, ailələrinə sağ və salim qaytar cinən. Amin. İlahi Pərvərdigara, bizləri etiraf edirik.
Əliboş, üzü qara günahkar bəndələrik. Allah günahlarımızı bağışlayıb, tövbələrimizi qəbul etməyincə bizi dünyadan aparma yenə. Allah bu cümə gününün ehtiramına iltimansı dua edənlər, çətinliyi olanlar, xəstəliyi, övladı olmayan, maddi sıxıntısına görə kirayə qalıb, Allah aylığını ödəyə bilməyən, evi olmayan, ümumən Allah o çətinliyi olanlar ki, dua edərkən bizi unutma deyiblər, bu günün ehtiramına onların çətinliklərini həll-ü rəva etkinlər. Zəmanı imamı, ağamız imamı zamanın zuhurunda təcil etkinlər. Allah qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar etkinlər. Bizi imanla, Qur'an, Əhl-i Beytin sevgisi ilə yaşadıb, onların sevgisi ilə dünyadan aparcınən. Allah ailələrimizdə mehribanlığı, ülfə, səmmiyyət, mehribanlıq və məhəbbət və məvəddəti bərpa etkinən. Etdiyimiz duaların qəbuluna Muhammed o Ali Muhammedə üç ucalı Muhammedi sələvası kirilə. Allah, Allah.